Canlı verilişimizi devam ettiririk. Sayın Maşallı Bey ile birlikte. Maşallı Bey, Kobani olayıyla bağlı. Herhalde bu uzun zaman çekti bu olay ve hadise. Necə ola bilər? Yani göydən Amerika ve onun müttefikleri bir taraftan bomb tökür, yerden pişmərgələr ve diğer yani Kürt yaraqları təchiz olunur. Göydən onlara silahlar, nə bilim, yiyecekler ve filanlar. Yani her tərəfli, bir dana kiçik bir şehirdir. Bunlara yardım olunur. Ama hala yani bu hükümet İslamının veya Daişin elinden bu şehri azad edə bilməyiblər. Ve hatta son haberlere göre Erbil'ə doğru da yani bunlar hücumlar etmək istəyirlər. Yani havadan vurulan, yerden müqavimət göstərilən bu olay nədir? Nədən Kobani daha çox stratejik bir məntəqiyə çevrilib və qərb ölkələri, Amerika özü o məntəqiyə və oradakılara daha çox önəm verir. Təbii ki, burada Türkiyənin də rolu istisna deyil və Türkiyə bu məsələdə fikirləri də yəni Cumhurbaşkanı açıqlamasında var ki, o deyil, bizim üçün də çox maraqlıdır ki, niyə bunları, yəni bir qrup gələ PKK-nın taydı, qərb dövlətləri bunlara bu qədər yardım edir və həmçinin bununla paralel olaraq İran dövlətinin kürtlərə olan yardımı, yəni kürtlərə verdiyi dəstək. Bu da təbii ki istisna deyil. Yəni bu bölgədə bu Kobani olayı nədir və nə ola, necə nəticələnəcək bu hadisə? İndilikdə zahirən olar ki kürtlərin hərəkatı o məntəqədə və kütlərin təbliğatı istəyir oranda məsələn bir Stalingrad kimi bir şey mərifçilik eləsin və tamamı təbliğatları mütəmərkid eləyib də onun üstünü. Bu bir tərəfdir ki, onlar istəyirlər, vəli o biri tərəfdən nəzərə yetişir ki, Amerika ilə Türkiyənin İxtilafı nəzərləri bu məsələdə böyük bir rol oynayır. Geçmişdə ləxərət Türkiyə üzvü peymanı NATO müttəhid strateji ki Amerika idi bu məntəqədə. Vəli, əxir illərdə məxsusən Suriyə davası başlanandan sonra Türkiyə çox dedi ki, nüfuzun Ərəb məmləkətlərinin içində çox azsın. Xüsusən İranla rəqabətdə ki, İran tosa tapır, şiəliği tosa verir dərbağa məntəqədə, onların müqabilində sünnilərin rəhbəri kimi tanınsın və onların müdafiə kimi tanınsın. Və bu məsələ Amerikanın baxışı ilə mövzuya ixtilafı vardır. Yəni, bir bəxş qeydir buna ki, Amerika ilə Türkiyənin məsail məntəqəni həll eləməkdə vəhdət-i nəzərləri yoxdur. Fikirləri bir dəyir və Amerika səy eləyir ki, bir növkütlərdən himayət eləməkdə Amerika Türkiyəni fişarda qoysun və Türkiyəni bəzi siyasətləri qəbul eləməkdə vadar eləsin. Amerikanın özündə də quya Pentagon'la vizayet xaricinin arasında bu məsələdə ixtilaf varmış. Yəni necə ki Can Kerry ələnən dedi ki Kobani'da bir balaca şəhərdir, o biri şəhərlər kimin bizim hədəfimiz Daişi dalot tutturmaq və o hükuməti xilafət İslamını orada nəhayətlərini aparmaqdır və bu bizə Kobani'nin o bir şəhərlərin fərqi yoxdur. Vəli nizamlar Pentagonun nəzəri bu idi ki, əgər Daiş burada şikəs yeməsə, ona bir böyük vəsilə təbliğatı fərahəm olacaqdır və daha o təbliğat sempatlıq cəm eləyəcək, onun Ərəb sünni millətlərin arasında məhbubiyyət qazanacaq ona və o adamlar ki, bir tərəfdirlər, ona tərəf çəkiləcəklər, çətin olacaqdır. Yəni, Amerikan özündə də nəhvi bərxurd bu məsələ ilə ixtilafı vardır. Vəli, mövzunun böyüməsi əsasən qeydir Amerika ilə Türkiyənin məsələlərə baxmaqda ixtilafı nəzərlərinə.
Zahiren Amerika'da ümdeten elə Pentagon'un baxışı budur ki, burada dərbaqa Kürdistan'ın nəhayətdə istiqlalını təsbit eləsin. Nə tənha Əraqda, bəlkə Suriyanın şumalında qalsın ona. Və o cür ki, Kürtlər iddia edirlər, dahi o Kürt dişi məntəqələri bir-birinə yapıştırsın, orada bir məsləh hakimiyyəti Kürdünü müstəqil eləsin. Özünə bir ünvanı cayıpa, bir dənə özünə təkəqa. Çünki o bir məmləkətlərdə o cür Amerikanın pəzirişi yoxdur. Bir eləyirlər ki, Kürtləri burada qudrəti yetirmək, onun özlərinə bir mütməyin patqan və payqa icad eləyə bilərlər. O tərəfdən də baxırıq, görürük ki, Amerikanın bəzi siyasətləri Suriyədə əmələn Bəşar Əsədin xeyrinə qoyulur. İndi Hələb şəhəri, Hələb şəhəri ki, Suriyənin mühüm və tarixi böyük şəhərlərindəndir və indiyəcən orada o miyanəro qüvvələr dərvaqə oranı əllərində, indi də elə onların əlindədir. İndi neçə idi Əsədin ərtəşi Hələbi mühasirəyə kamerə gətirib, fəqət bir dənə yol vardı ki, o tariqədən eləyə bilirlər, Türkiyə tariqindən azıqə mühümmat təyin eləsinlər. Bəqiyyəsi hamısı Əsədin ərtəşinin vəsiləsi ilə mühasirədə olubdur. Əgər ora suqut eləsə, çoxlu tələfat varid olar və dərbaqə Hələb ilə də Kubanı əslən qabili müqayisədədir. Kubanı, onu ki, Kubanı ad qoyurlar, bir dostlardan biri tərifləyirdi ki, əsasən oranın adı ki, ərəbi adı Eynil Ərəbdir, ya çeşməyə Ərəb adında bir kənd idi. Bir dənə almanı şirkət ki, istəyirdi orada caddəsazlıq eləsin. O şirkətin adı Kubanı idi. O şirkətin mərkəzi orada idi. Və oranı tosaya verirdi. Dərnəcə o Almanlı şirkətin adı qalıbdı o kəndin üstündə. Sonra ora böyüyüb, Kürtlər onu indi özlərinə bir dənə Kürt ad kimi hesablayırlar və ondan söhbət edirlər. Əyə Hələb suqut eləsə, böyük bir faciədir. Həm Hələbdə yaşayan insanlara ki, Lağal 300 min nəfər indi hələ adlı cəmaatdan orada qalıblar. Yox, əlbəttə, mühacirət eləyiblər, gediblər bu 3-4 ilin ərzindəki dava var idi. Həm də ki, daha Əsədin qabağını almaq olmaz. Ora suqut eləsə, əmələn əsli şəhərlər geçirir Əsədin əlinə bu babətdə. Bunu nəzərdə almayalar, Amerikalılar becəyin ki, gələlər Əsədin əleyhinə iş görələr orada. Hələbi nəcət edirlər, ümumiyyətən bombaran zadın ətrafındadır, Kubanın ətrafındadır və istəyirlər ki, məsələn, orada kütləri himayət eləsinlər və kütləri muğayı təqviyyət eləsinlər. Ayın 30-da Tayyip Erdoğan gəlmişdi Parisə, burada François Hollande rəyətləri Fransa ilə vazidə edir. Nəzərə yetişir ki, fransəlilərlə şiyələrin iştirakı nəzərləri vardı. Məxsusən, Erdoğan gələndən sonra Laurent Fabius, vəzir xarici Fransa bir dənə namə müntəşir elədi ki, məruf nəşriyyatda ərəbi, ingilis və fransəvi nəşriyyatda həm zaman müntəşirdi və orada bu məsələ ki, Suriyyənin məsələ fəqət Kubanda xülasə olmadı. Bəlkə hələ bir digər mürid təvəccüh qaraltısın, oradan difa olunsun və əgər Hələb suqut eləsə, həm etibar qərb aradan gedər, həm o tərəqqi nirular, miyanəri o nirular ki, Suriyyədə Əsədlə müxalifət edirlər, daha onlar eləyə bilərlər, qədd açsınlar, gələcəkdə alternativə təqdil olsunlar. Bu mövzələr için verir ki, Fransa ilə Türkiyənin mərkəzi bir-birinə çox yaxındır. Vəli Amerikanın mərkəzi ilə mütəfavətdir və Kubanın bu surətdə təbliğatı ümumdə olması qeydir o siyasi tək Amerikada vardır və istəyirlər ki, dərbaqa Kürdistanı
yaratma ondan, Kürtlerden himayet eleme ona, Türkiye'yi şarja atırsınlar ve Türkiye yani Benoğlu siyasetlerinden hemrah eylesinler ya onu müti eleme bu fişardan istifade edilir. Mesela söhbəti vardı ki, o gün ki Türkiye Kalkan'ın paygahların bombaran elədi o təzahüratdan sonra Ankara'da çok galibiyetine müvacih oldu ve kararlıdır ki Türkiye Romane Üzbe Şurayı Emniyet onlar için geri daimdiler. 2 yıl intihabı Allah. Bu nöbet kararlıdır ki Türkiye'de Üzbe Şurayı Emniyet Sazmanı müdahale olsun. Ama Amerikalılar beni o iyi sence dağıldılar. Mane oldular ki Türkiye'ye Şura Emniyeti varid olsun. Yani zimnince Türkiye ile Amerika NATO'dadırlar ve müttehid stratejik değiller. İler de birbirlerine hala zahide bir hiç vazifte mahkum eləsin birbirinin üzerinde. Muhalif siyasetler qabağa aparırlar ve Kürtler bu meseleden bəhrəbərdarlıq edirlər. Biz öyle təbliğatı beynəlmələrdə var. Bilirik ki, ümumiyyətən ruznamələr dünyada müşəxxəs bir siyasətdən təbəiyyət edirlər. Onlar da mənafiələri icap edir. Şimdi, o mənafiələri təqib edirlər. Kürt məsələsini ümid edirlər. Məxsusən bunun üstündə ki, deyirlər ki, bu məntəqədə ümumiyyətən ümumi etirazlar məzhəbi cəmbəsi var. Təkcə Kürdistandadır ki, məzhəbi cəmbəsi yoxdur. Çünki kütlərin hərəkəti, kütlər əsasən hərəkətləri qeyri məzhəbidir. Binabərin onlardan himayət eləmə anına, yəni o istəyirlər desin ki, biz qeyri məzhəbi hərəkətlərdən himayət eləyirik və məzhəbi hərəkətləri təyid eləmək. Bunun kənarında o şey ki, bizə mərbuddur və çox da mühümdür, Cümhuriyyət İslamının nəxşidir kütlərdən himayət eləmək. Əlbəttə, tez ya gec bu siyasət Cümhuriyyət İslamının öz əleyhinə də gedəcəkdir. İndi bilirik ki, həm Kürdistan tərəfində Cümhuriyyət İslamı müfəssəl əsləhə verir, adam göndərir, pastarları Kürd libasına olaraq qatır və bəzi yerlərdə onlarla əməliyyat ancaq verir. O tərəfdən də Kubanın bir növ təbliğatı mehver qəral veribdi. Oranı nə tənha xud hakimiyyət və orqanlar və nəhatay vabəstə və hakimiyyəti Cümhuriyyə İslami hətta, bəlkə hətta onlar ki, istilah müxalif Cümhuriyyə İslamıdırlar. Onları da yerə vadir eləyib ki, gəlsinlər Kubanadan ötürü hesab qəzələsinlər, Kubanadan ötürü tumar yaptırlar və Kubanadan ötürü bəzi hərəkətlər eləsinlər ki, xastə, əsasən Cümhuriyyə İslamının öz istəyidir. Belə təbir olunur ki, Cümhuriyyə İslam üçün ehsas edir ki, Suriyyədə geniş məvazeyin əldən verəcək o mövqeyyəti təzif olacaqdır. Kütlərdən himayət eləməklə istəyir ki, o əldən getmiş imtiyazların yerin burada açsın və Kürdistanda da özünə bir məntəqə nüfuz və payqahı dəxalət bağa icad eləsin. Bu da ki, Amerikanın kamilən siyasəti həməhəngdir. Əlbəttə ki, Cümhuriyyət İslamı hər yerdə Amerikanı məhkum eləyir. Amerikanı bir anlayın təcavüz məhzili eləyirik. Bəli, Kürt məsələsində kamilən onlarla həməhəngdir. Onlarla müştərək əməl eləyir. Müntadiyyəm ki, bu siyasət qeydəcəkdir özünün əleyhinə. Çünki keçən həftələrdə 5 dənə İranlı Kürdü hitlər Əraq Kürdistanında bir cəlisə təşkil verdilər və orada bir seri təsmimat tutdular. Bu əsasda ki, qabili fikirliqdir ki, intixabat ki, Amerikada olacaqdır. Cumhuri xalqlar qüdrəti yetişəcəklər və Cumhuri xalqlar qüdrəti yetişsələr himayətləri bizdən çoxaldacaqlar. Necə ki, indi Əraqda və Suriyyədə kütlərdən himayət edirlər.
ehtimalen İran'da da Kürtlerden himayet eleyecekler. Bizim gereği birlikten hazırlığımız olsun. O himayet rəhbərdarlıq eləyək və həmin o hədəfi Kürdistanı büdür ki, orada təhqiq tapmaq üçün iqdam eləyək. Çünki indi çox müddətdir ki, bunun üstündə təbliğat eləyirlər ki, Kubani məsələsi bahis olubdur ki, tamam Kürdistan, İranda, Türkiyədə, Əraqda və Suriyədə hamısı bir-birləri həm dərdliq eləsinlər və həm bəstəlik görsəsinlər. Bu nişan verir ki, bu şəraiti zamanı Kürdistan'ı büzülgü yaratmağa beraham olup ve eğer Amerika Cumhuri Xalqlar kudretlerin idrası başlasalar, istesalar ki, o cür ki, Arap'ta ve Suriye'de Kürtler himayet edilir ve İran'da da himayet edilir. Biz gerek onu indiden tedarik için görürük ve amad olur. Yani istedim deyim ki, Cumhuri İslam'ı bir taraftan Kürtlere əsləhə verir, karşınası yolluyor, mayat eləyir, onlardan lazım. Bir taraftan hala hamın o kütler özleri nakşı saçırlar ki, sabahları Cumhuri İslamı'nı Amerika mesela şarj etse, onlar bir ondan bir tane tahidi Amerika kamilen meydana gelsinler ve Aleyhi Cumhuri İslamı işlerin karakter kabağa paylar. İran'da da kabağa paylarsınlar. Kubanlı meselesi qahən təbliğat çox izbaq olunur, qələt təbliğat olunur. Vəli üçün bir siyasətdə, məxsusən BBC bu rabitada çox fəaldir və iki dənə xəbərdir qarı ki, biri xanım, biri dağa, ikisi də kürtdürlər, daimən oradan güzəliş verirlər. Onlar bir tərəf xəbərdir qarı deyirlər və güzəlişləri hamısı cəhətdar güzəlişdir və istəyirlər bir çöpdən bir dirək yarasınlar. Məsələn, çox iğraq eləyirlər. Nəhayətdə o adamlar gözləri müxalif Cumhur İslamı bilirlər. Vəl düşüblə bu təbliğat tələsinə və məsələyi insan məsailinə, boğu başlar məsailinə, siyasi, strateji məsailinə qatırlar bir-birlərinə. Onlar cəhətlər eləsinlər ki, bu nəxş dalısında böyük bir hərəkətlər gedir. Həm dərbağa Türkiyənin ciddi surətdə əleyhinə bir siyasətdir. Məxsusən bu türlər üçün çox mühümdür. Hərçən ki, Türkiyənin hakimiyyətində böyük iradlardır, qanun qabul etiqatdır. Vəli eyni zamanda bir türk dövlətindəki türlərin qahı hesab oluna bilər və onun hər günə təzif olması ya parçalanması eləyən o biri türklərin zərəlinə tutulsun və buna biz indi də təvəccüh edəməliyik. Kubani məsələsi bir dana silədir Türkiyəyə fişar gətirməqa və Amerikada və Avrupada bəzi nivələr vardır ki, kamilən bir müşəxəs hədəfi dünbəl edirlər. Kürdistan müstəqil Türkiyənin əleyhinə yaranmaqdan himayət edilir. Eyni zamanda dediğim üçün bəsi də var ki, bu ilanı qəbul edən bir nümunəsi elə dövdü Fransanın Erdoğan'ın həmrəngiliği ki, o Erdoğan əlaqəməndir ki, Şümal-ı Suriyyədə bir məntəqi hayil və hifazət şübə icad olunsun və Fransada bu mu pişnahatı kabul edir. Rabıta da hazırdır ki her ne iddiam elinden gelse eylesin. Ve nihayetle biz tercih eləməli ki bu Kürt meselesi Cumhuri İslamı hattan artık ondan himayet edilir ve Amerika'dan hemen ve nihayetle bizim zararımızda da olabilir. Bilaxara Türklerin əleyhinə olur, hərəkət ciddi türküdür. Necə ki görürük, türkəmənlərin hüquqi şümal aradan gedibdir və hər kəsin bir pənaqqahı olsa, mütəəssifənə türkəmənlərin orada heç qoyan təkrarları yoxdur. Gördük Səncərdə, gördük Amerlidə onları daiş qətlam eləyəndə pişmərgələr heç vəçindən onlardan difa eləmədilər və qoydular ki,
DAEŞ'in elinde o gayrimüslimler ve hususen Şiiler Araba'nın cesedinde oldu. Belə bir vəziyyət alıb qabağa Cavad bəy, Qurbani məsələsi təbliğatla vaqeiyyətlər qarşı bir-birinə məsələni bir-birinə ayırmağa çox zərafət və diqqət lazımdır. Bəli, yəni maşallah bəy, hesab etmək olar bu məsələdə Amerika dövləti ilə Türkiyə dövləti qarşı-qarşıyadır. Hətta Türkiyənin gələcəkdə NATO-dan xaric edilməsi məsələsində bəzən belə yəni gündəmə gətirirlər. Hənuz Amerikada bu rəsmi siyasətə təbdil olmayıb. Vəli nəzərə gəlir ki, Pentagonla Vizarət Xarici Amerikanın siyasətləri bu rabitədə bir-birinə fərqi vardı və Pentagonun siyasətləri Türkiyənin də vəqə siyasətlərinin müqabilindədir. Türkiyə icazə vermədi ki, Pentagon Əncirlik payqahından istifadə eləsin. O, biləxərə o generalların, o ərtəşirlərin Amerikada o qurularına dəyir ki, ora bizim payqahımızdır, vəli Türkiyəyə icazə vermir biz oradan istifadə eləyək. Bu yön tərəfdən də görürük ki, vəzir xaricə mozası müyanə rovanadır və Türkiyəni dərk eləyir və şəraiti istəmir o surətdə qabağa gəlsin. Keçmişdə də əlbəttə nümunələr vardı ki, Pentagon PKK-nı təqviyyət eləməkdə müstəqim nəxşi vardı. Yadımızdan çıxmayıb ki, Amerika ərtəş ərağı Səddamdan sonra bazsazlıq eləyəndə ora çoxlu əsləhə mühümmat və təslihat verdi. Sonra ki, gəldilər, hesab rəsliq eləsinlər, Amerika oradan çıxanda bərrəsliq elədilər ki, görsünlər bu silahlar ki verilibdir, hardadılar, kimin təvilindədir. Mütəvəccüh oldular ki, təribən bu silahların dörddən biri yox olub, itib arada. Təbiidir ki, itməmişdi, bəlkə onlar getmişdi PKK-nın payqahlarına, Şumalı Kürdistan'da, Kürdistan əraqda verilmişdi onlara. Və bu günlərdən ötürü onlardan dərbağa bərnaməlizlik olmuşdu. Yəni, PKK silahların, o ağır və səbuş silahların hamısının nə pulundan qaçaqçıdan alır, nə bir padiqana, həmlə eləyib padiqandan götürür. Bəlkə müxtəlif yollar, onlar köklərin hətta Türkiyənin dostudurlar, onlar təmin edirlər və bu rabitədə Amerikanda müşəxəs Pentagonun məsələdə nəxşi var idi. İndi əlbəttə Cümhuriyyə İslamı da kamilən o xəttdədir. Yəni, Cümhuriyyə İslamı İttihadiyyə Mihanının tərəqindən PKK-nın ehtiyacatını təmin edir, təslihatını təmin edir və qahən siyasətlərində onlarla həməhəng edir, onun təbliğatını həməhəng edir. Bir bəxşi PKK-nın adamları həmişə Urmiyyədə sakin olubdular. Onlar ki, şəraitləri Türkiyədə qala bilməzdilər və məxsusən siyasi kadrları həmişə Urmiyyədə olublar. Çünki Qəndilə yaxındır, o yan tərəfdən də təhdid hifazəti, vizarət ettirat və əsbaq-fasdaranı olubdular. Və həmişə Cumhuriyyə İslami bunları əldə saxlamışdı. Türkiyənin əleyhinə onlardan istifadə eləməğa. İndi də o şərait münasib gəlibdir. Qubani məsələsi bir zəminə yaradıbdır. Cumhuriyyə İslami ilə Pentagonun siyasəti həməhəng olublar. Hər ikisi Türkiyənin siyasətlərinin qabağında qəral tuturlar. Bunlar bir şeylərdirlər ki, mətbuatda da münəkis olur. Heç bir məhrəmanə bir şey qalmır. Bunların içində deyilir, təhlil olunur və müvafiq müxalifləri vardır. Bu siyasətləri. Təşəkkür, maşallah bəy. Qısa bir ara alırıq. Aradan sonra biz telefonlarımızı açıq qoyacağıq. Daha sualları olan olsa məmnuniyyətlə. Yəni biz işləyək. Buyurun.